Bəzi gizli eşqlər var. Dilə gətirməyə qorxaq və ya dilə gətirməkdən çəkinən, bədnəzərdən qorxaq. Bunların hər birinin Nüsrət Kəsəmənli öz şeirində belə deyir. Gəl məni dost kimi dindir, danışdır. Dost bilsin kənardan cəmaat bizi. Mən deyim dostumdur, sən de tanışdır. Beləcə gizlədik öz sevdiyimizi. Danışaq, gülüşək, gəzək yan yana. Onda adımıza söz də deyilməz. Gizli görüşümü çıxsa meydana, deyək ki dost dostla görüşə bilməz. Yalandan bir oğlan şəkili gətir. Heç kəs bilməsin ki sevgiliyik biz. İstəsən arada qoluma da gir. Burada pis nə var ki dost deyilik biz. Zəng elə danışaq oradan ya buradan. Anana denən ki bir yoldaşımdır. Qoy hamı dost bilsin bizi hər zaman. Denən ki mənim sevən yaşımdır. Bu yolla gizlədək gəl sevdiyimizi. Cəmaat dost bilsin, anansa yoldaş. Dostluğa bükərək həsrətimizi bir artıq sevinək gəl yavaş-yavaş. Dostluqla böyüsün məhəbbətimiz. Qoy daha olmasın həsrət, göz yaşı.